Investas indisi şirkəti salamlayır. Martın 14-ü Bakı vaxtı ilə saat 16:30-da Amerika Birləşmiş Ştatlarında istehsal qiymətləri indeksi göstəricisi fevral ayı üzrə dərc olunacaq. İstehsal qiymətləri indeksi göstəricisi yanvar ayı üzrə 0,6% artım ilə dərc olundu və xəbərin dərcindən sonra avroda olur. Valyuta cütlüyü 3 saat ərzində 2% ucuzlaşdı. Mart ayının 14-ü də göstəricinin 0,1% artması proqnozlaşdırılır. Beləliklə, göstərici gözlənilən səviyyənin üzərində dərc olunarsa, avro-dollar valyuta cütlüyü üzrə qiymət 1,0600 səviyyəsində dək ucuzlaşa bilər. Göstərici gözlənilən səviyyənin altında dərc olunduğu təqdirdə isə avro-dollar valyuta cütlüyü üzrə qiymətin 1,0775 səviyyəsində dək bağlaşa biləcəyi proqnozlaşdırılır. Investas indicə şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.